Hökumət bu məsələyə daha çox fiskal prizmadan baxdı, dövlət gəlirlərinin artırılması prizmasından baxdı və vergiləri deyək ki, qiymətin strukturunda əhəmiyyətli səviyyədə artırdı. Və bu isə son nəticədə qiymətin artımına gətirib çıxardı. Bu gündə, yəni biz əgər fundamental məsələyə yanaşsa, müəyyən bir nəzəri izahları var və deyə bilərik ki, hardasa dünya bazarlarında neftin qiyməti bahalaşır və bu isə SOKAR-a bir deyək ki, litr yanacağın daha baha qiymətə başa gəlməsinə səbəb olur. Amma məsələ ondadır ki, bizdə struktur nisbətən fərqlidir. Yəni, bizdə dünya bazar qiyməti üzərində qurulmur. Amma yəni, qeyd etdiyimiz kimi, yəni, müəyyən qədər Tarix Şurası bəzi hallarda ən müxtəlif formada izahlar verir. Birbaşa olaraq neftin dünya bazarında qiymətinin dəyişməsinin SOKAR-ın deyək ki, istehsal etdiyi məhsulun maya dəyərinə təsiri yoxdur.